Avustralya'da bu meseleye göre kişiye 10 yıl iş düşür. Misir'de ise gerek birincinin icazesi olsun. Sözlerin neden gittiğini kısa anonslar aramızdan sonra bileceksiniz. Eğer bu bir kamil kimi yani bu duruma düşürse ben arası onu çok da yakınlayabilirim. Eğer o adımı atsan kimse de hayatını klas geleceksin. Belki de atarım. Mən üçün karvatlılıq, həyəcan, çılgınlıq, stres, qorxu, adrenalin. Bildir və hürmət olmayanda onda mütləq ikinci ayda yaranır. Və məşhurlarımız danışdım. Flora Kərimova müsahibə verdi. Bugün bizimlə sən proqramına çox maraqlı bir müsahibə alınıb və şok etiraflarla təbii ki hal-hazırda ekranlarınıza gəlir. Yaşlı kadının yanından heç bir əl qaçmaz. Kadın hər şeyə qarşı siyasət olur. Bilirsiniz, mənə görə çox evlərdə aldım. Mən acıqca bunu deyirəm. Dostum, ya da stoy, özünü öz əlində yaşatmırsa, elə qadından qaçmaq. Mənə bazarlı sinat olmur. Daha sonra bugün stüdyomuzda biz bunu seriallardan izləsək də, filmlərdən izləsək də, ama real həyatda iki xanımını bir evdə yaşadan Azərbaycanın əməkdar artisti. Bəli, hal-hazırda bir xanım digər xanıma evdə qulluq edir. Bu vicdan haqqı serialı deyil. Bu bilmirəm kimin vicdanına bağlı olan məsələdir. Ama real hayatta baş veren meseleleri, bu görüntüleri göreceksiniz siz. Az sonra bizimle sende. Yaşdan sonra ise insanda ikiniz bahar yaşamak var. Bence de kişiler aydır. Böyle şeyler hayatta var ve bu da normal yanır. Ama beyin, ürək sevebilir. Yani bu var ama bunu kabul edirəm. Bazı düşünceler özünü yaşlı insan kimi hissedirəm. Bəzi yanaşmalarım var orada, biraz qoca olduğumu hissediyorum. Ama bəzilərində de öyle bir qoca deyirəm ki, normal. O yüzden de mən yaşlı olanların ikimizi sevmemeye doğal olarak. Evet, bugün stüdyomuzda daha kimi göreceksiniz? Bu hiç müzakirə olunmayan da mövzudur. Neyi bağışlayayım? Eğer mənə deyirlər ki, sənin kişinin restoranda oturup xanımla, otursun. Sen hiç eve gelmez. Ne el gerektir bu kişi? Bu kişiyle yaşıyorsa. Demek ki ben onu seviyorum da. Axı sevən insanı sen başkasıyla necə paylaşabilirsin? Ben bu sualı cevap verirsem. Bəli, hal-hazırda deyirdim ki bu vicdan haqqı serialına xüsusilə Larisa'ya görə baxanlar da çoxdur. Yəni onun xarici formasına, onun deyək ki, jestlərinə, tərzinə, formasına, obrazına görə baxan bəylərimiz xüsusilə çoxdular. Və serialın ən böyük uğurlarından biri də Larisa'dır desəm, heç də yanılmaram. Belə də yoxdur. Və hal-hazırda mən Azərbaycan Dövlət Texniki Universitetinin nəzərində Bakı Texniki Kollecinin tələbələrinə xüsusi təşəkkürümü bildirirəm. Fərruh və Natiq müəllimə təşəkkürümü bildirirəm. Sağ olsunlar. Və beləliklə studiyamızın bugünkü ekspertləri və qonaqları kimlərdir? Hal-hazırda Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi, İçəri Şəhər Cümə Məscidinin axundu və icmanın sədri Hacı Surxay Məmmədli bizimlədir. Logos Psixoloji və Nit İnkişafı Mərkəzinin psixologu Rafiq Allahverdiyev bizimlə bərabərdir. Hüquqşünas Tağı Hüseynov bizimlə bərabərdir. Respublikanın xalq artisti Azərbaycan Dövlət Musiqili Teatrının aktrisası Fatma Mahmudova bizimlə bərabərdir. Hoş gəlmişsiniz.
Fatma Hanım, hemşe siz gelirseniz sizi çok sevdik. Cemaatimiz, biz, hamımız, hakikaten sevdik sizi, varlasınız. Ne yaşı varsınız? Evet. Ve uzun illerdir ki seve seve yine de izlediğimiz güzel bir aktrisa. Hakikaten de o obrazınızdan sonra çok yadaklara yazıldınız. Azerbaycan Devlet Akademik Milli Dram Tiyatrı'nda yarattığınız birbirinden güzel obrazlar ve bugün de sahnemizde çok sayılıp seçilen ve reytingleri kıran bir serialda bir ana obrazını yaradırsınız. Respublikanın emekleri aktrisi Azerbaycan Devlet Akademik Milli Dram Tiyatrı'nın aktrisi Hicran Nesirova. Hoş geldiniz. Ve Temiz Dünya Kadınlara Yardım İçtimai Birliği'nin sədri bizim dostumuz Gözəl Hanım Mehriban Zeynalova. Mənim yaşam sonrası insanda kimiz bahar yaşamaqda. Bəlkə də küçüklərə aiddir. Belə şeylər həyatda var və yüzdə normal yanır. Amma beyin, ürək sevə bilir. Yəni bu var, amma bunu qəbul edirəm. Bəzi düşüncələr özünü yaşlı insan kimi hiss edirəm. Bəzi yanlışmalarım var orada da, biraz qocaldığımı hiss edirəm. Amma bəzilərində də belə qoca deyirəm ki, normal. O yüzden de ben yaşlı olanların kimse sevmene doğal bakıyorum. Hal-hazırda bir məqamı nəzərinizə çatdırmaq istəyirəm. Veriliş başlamazdan öncə mən bunu söylədim. Veriliş başlamazdan öncə söylədim ekspertlərimizə. İndi bizi seyredən milyonlarla tamaşaçıya üzünü tutulub söylüyorum. Birazdan bu studiyada mənim göstərəcəyim əşyanın, hətta canlı deyərdim, əşyə deməzdim ona, çünki o canlıdır. Canlı sizin hamınızı dəhşətə gətirəcək. Bunu bir neçə dəqiqə bundan öncə mənə gətirdilər. Bilirsiniz ki, bugünkü mövzumuza bunun heç bir aidiyyəti yoxdur. Bu məsələ birbaşa bu mövzuya heç bir aidiyyəti yoxdur. Və sadəcə olaraq, bugün studiyamıza gəldiyinə görə, mən bugün onu sizə göstərəcəm. Həcək. Hazır olalım. Çünkü herkesi de şefe getirecek bir mekandır. Ben çok eşitmişim bu hafta. Ama canlı canlı elimi tokundurmak, onu görmek, bunu Allah mənə nəsib etdi. Hayatımda ilk defadır ki, eşitliklerimi canlı canlı gördüm. Ve bugün herkes bunu bu studiyada görecek. Yani bu ne reklamdı, ne şovdu, ne şoktu. Bunu burada ciddi insanlara eləşir ve birazdan bunun təsdiqini burada görəcəyik. Hacı, onu təsdiqləməkdən ötürü sizin bilginizə ve biliyinizə çok büyük ihtiyacımız var. Ve düşünürüm ki, bugün bu studiyadan bu varlık çok şey diyecek. Çok şey diyecek. Birazdan. İki arvadlı məşhur kimdir? İki xanımını bir damın altında saxlayan sənətkarı tanıyacaqsınız. Serialda evli kişinin ikinci arvadını oynayan aktrisa həyatda əks tərəfin taliyini yaşayıbmış. Xəyanətlə üzləşən bu sənətçi kimdir? Dəhşət dolu həqiqətlər bizimlə səndə. Demək belə. Bugün gördüğünüz gibi çok rengarenk bir efirimiz gelecek, maraqlı bir efirdir ve neleri səhs etmeye çalışacağız, neleri söylenecek, neleri səhv etdiyimizi düşünecek. Bugün, el dilinde deysek, günlerden əziyyət çeken iki xanım oturur karşımızda, adi vətəndaşlarımızdır. Hal-hazırda Şəlalə Bayramova studiyamızdadır. Rızaeva, Süleymanova. Süleymanova, bura Bayramova yazılır, Süleymanova. Okey. Yəqin ki, bu həyat yoldaşınızın soyadıydı Bayramova. İndi dəyişiniz. Süleymanova həyat yoldaşınızın soyadıdır. Hətta Bayramova olmaq istəmirsiniz hal-hazırda, Süleymanova olmaq istəyirsiniz. Bütün bunlara rəhmən. Bir qapa zəhmət olmasa. Başıqdır. Hal-hazırda soyadım, ata soyadım Rızaevdir, amma mən Süleymanovdur. Ailəmin soyadı Süleymanovdur. Ona görə bu soyadı daşımağa hələ də davam etmək istəyirsiniz? Bəli. İmtina etmək istəmirsiniz soyadı? Hətta baxmayaraq ki, ikinci bir xanım axtarışındadır həyat yoldaşınız. Bəli, bəli. Artıq evlənibdir. Artıq evlənibdir. Bəli.
Buyurun Elçicim. Bu da ben menele anlaşılmazlığı oldu bizim Rizamlı Hanım. Aynı zamanda da ikinci aile qurmaq əzmindədir. Bəlkə də xanım deyir qurub. Amma çox maraqlıdır. Bəlkə də ailə daxili sirlərdən bizim xəbərimiz yoxdur. Təbii ki, tərəfin hər ikisi danışılanda şəffaf bir məsələdir. Ailə, mən bunu həmişə demişəm, ailə bir bağlı boğçadır. Bu bağlı boğçada nələr baş verir, yalnız və yalnız ailənin özü bilməlidir. Amma çox maraqlıdır və xanımı da görürəm, belə ədəbli bir xanım, ərkanlı bir xanım. Amma gərək xanım üzr istəyirəm, müəyyən məsələlərdə ərin o qaydalarını, belə deyək, şəriət qaydalarını və digər adət qaydalarını pozursa, onda kişi ola bilər ki, şəriət qaydasından birinci qadına təlaq versin, boşanma versin, geçsin ikinciyə. Amma bu cür əxlaq sahibinin onu ikinci qadına bağın nə mənası var idi, mənim bəlli deyil bu. Aha. Yəni, bu yolu verilməzdir. Yəni, xanım söylülür ki, onun həyat yoldaşı ikinci dəfə artıq ailə həyatı qurubdur. Amma xanım onun ailəsində olarkən qurub, yəni necə? Siz ailələ olduğunuz zaman mı ailəni qurdu, yoxsa? Yox, mən o evdə yaşayırdım. Gözəl iladəti ilə ailə qurub ailəyə getmişəm. Qaynatmam, qaynatam, dörd evladım, dörd oğlu var. Üçü qohumdur ki, gəlinlər, mən yarım. Sadəcə nədənsə istəmədi. İstəməyəsəm, mən o evdə oğlu oğlu, mənə xəbərim olmadan. Üçü qız axtarım, sən istəmirəm. Kim qız axtarım, xanım? Qaynanam. Oğluna qız axtarır. Bəs oğlanın özünün bu məsələdə də razılığı var da? Ata nə deyirsə, o da. Açıq sualları var mı ekspertlərimizin? Buyurun. Bəli. İsmi nikah oğlu yerləndi. Bəli, bəli. Rəsmi nikah oğlu yerləndi. Mən xəbərim olmadan məhkəməyə verib. Məhkəmədən bir-bir də dəvət aldı. 3 ay möhlət qoydu. Sonra nə tərəf boşanırlarsa xəbərim var. Aydındır. Tamam, əlim. Ümumiyyətlə, bax, bu sualı istəyərdim, cavab verəsiniz ki. Bir aydınlıq gətirim. Yəni, xanım deyir, mənim xəbərim olmadan, əvvəla məhkəmə tərəfləri həmişə bildiriş göndərir ki, filan tarixdə məhkəmədir, filan saatdə gəlmişsiniz. Sizə də bildiriş göndərilib. Sadəcə olaraq, siz ya imtina etdiyinizə görə, ya məhkəmədə iştirak etmədiyinizə görə, hakimin ixtiyarı var 3 saat, yəni bağışıq müddəti ilə bağlı müddət təyin edəsin. Və ondan sonra artıq sizin fikrinizin əhəmiyyəti olmur. Siz desəz ki, mən istəmirəm nikah pozulsun və yaxud gəlməsəz, artıq nikah pozulur. Yəni, qanunvericilikdə belə bir şey yox. Yəni, bu qayda necədir? Bu xanım əgər getmirsə, ikinci dəfə getmirsə məhkəməyə? Hakim müddət verir. Çünki ailənin dağılmaq, ümumiyyətlə, bizim cəmiyyət üçün də zərərli olduğuna görə, yeganə bir iddiadır ki, nikahın pozulmasında 3 ay vaxt verirlər. Yəni, bu tərəflər fikir edir ki... Olmaz mı ki, bu biraz artırılsın, məsələ deyək, 6 ay olsun, 1 il olsun? Bəlkə insanlar daha da düşünürlər. Onu gərək bizlər artıq Milli Məclis qarşısında hansısa bir təklifləndir. Təbii ki, bəli, çünki ailə dağılmasın. Buyurun, buyurun. Təkliflər verir və bizim təşkilatda həmişə bu barədə təklif edir. Çünki 3 ay çox azdır müddətdir. 3 aydan aşağı, təkliflər arasında mütəxəssislərin işləməyi, vəziyyəti qiymətləndirməyi, hər hansı bir danışıqlar aparmağı. Bilirsiniz necə, Mirvan xanım, bax özünüzü istəyirəm. İnsanların bir-birini tanıması üçün illər lazım olur. Ayrılmasını çözməkdən ötürü niyə bu qədər az məsələ çözməkdir? Söhbət ifadən keçir, üzrüşdə Mirvan xanım yaxşı dedi. Hansısa bir qurum yaranmalı dərsinə qalsın, bu nikahın pozulması zamanı məcburi olmalıdır o qurumdan hansısa bir rəy alınması. Yəni, bunlarla söhbət olmalıdır fərdi. Bəlkə də bunların problemi, məsəl üçün... Yəni, elə bir qurum olmalıdır ki, düşünürsünüz ki, məhkəmədən, boşanma idarələrindən, ZAKS-dan, yəni VAK-dan fərqli olaraq, eyni zamanda bu boşanmağa gedən ailələrdən söhbət komissiyası mı deyək, bir idarə mi deyək ki, məhz bunlar qeyri-hükumət təşkilatları yox, sırf... Təklif veririk, mətbuatda da vermişik, bu məsələni həmişə müzakirəyə də çağırırıq. Çünki məhkəmə qərar çağırır, 3 ay gedir düşünür. Amma bu düşünmə dövründə kimlər iştirakçı çevirir? Ola bilər yəni, ki, bir yerdə olmadılar. Bu düşünmə necə icra olunur? Hiç yəni, sadəcə olaraq gedim, oturum, elə gözlə görür ki, baxın sizin. Aha, qərar var və bu qərara əsasən, hər iki tərəf gedir, ya bir evdə yaşayırlar. Yəni, bu müddət ərzində də məsələn, deyək ki, psixologlar cəlb olunsun, hər iki tərəfdən işləsin, onları bir türklərdə ortaq icra etsin, yəni onları məcbur etsin ki... Hər iki tərəf yox, çevrəni də işləmək lazımdır. Yəni, valideyn burada qaynana və ya digər tərəflər varsa, müdaxilə edirsə, müdaxilə pozisiv deyilsə və ailənin dağılmağına gətirib çıxardırsa və yaxud ikinci adə xanım bura müdaxilə edirsə və bunu xanımın olana xəbər
bilər yoxsa və yaxud digərinin ona ola bilər xəbər olmasın. Aha. Bütün bu məsələlərlə bağlı yeri gələndə yumuşat, psixologlar, sosialistlər işləmə. Məhz bu ailə uşaq qadın problemləri üzrə dövlət komissiyası məhz bu məsələlərdə bu məsələlər orada müzakirə olunmurmu yoxsa necə? Mən bunu müzakirə etməmişəm. Yəni orada müzakirə olunurmu o məsələlər? Bəlkə qurum olaraq orada müzakirə olunur bu məsələlər. Biz xəbərsizik bəlkə bunu. Ola bilər, mən bilmirəm. Ola bilər, müzakirə olunur. Bu məcburi xarakteri daşınmayana qədər bax belə söz arasında qalacaq. Yəni kağız üzərindən keçməlidir. Artıq biz danışmağın belə. Aydın, mən üzrə danışma olaraq elə ailələr üzr istəyirəm. Elə ailələr var ki, heç dağılmaya bilər. Məsələn, baxın, ora bir dindar cəlb olunsa, psixologlar cəlb olunsun, şəxslər cəlb olunsun, nə səcə? Əslində də belədir, tamamilə doğru buyurursunuz ki, bugün hər hansı bir gənc ailənin dağılması bu normal hal deyil və bu Azərbaycan cəmiyyətinin uçuruma aparır. Yəni, bu günlər bir gənc ailə 5 il, 10 il ailə qurursa və bir aralarında, ərarlar arasında ziddiyyətli məqamlar yararırsa, mütləq Quranın fikri ilə və ümumiyyətlə axıqqalların bura qarışması, qaynata, ya qaynana və yaxud qohumlar, nüfuzlu bir şəxsin ortaya düşməsi və eyni zamanda bu ailənin barışmasına çox böyük səbəb olur. Nə gözəl, nə gözəl. Digər xanımı dinləyək, yəni eyni taliyi yaşayırsınız, buyurun. Buyurun, buyurun, bəs. Yaxsa saxlı mikrofonu zəhmət olsun. İkinci ildə də ailə qurmuşam. Münasibətimiz əvvəlcədən yaxşı olur. Gecədə dəri münasibətimiz yaxşı olmadı. Nədən sonra pozulmağa doğru getir? Bax, nə hiss elədiniz ki, artıq münasibətiniz soymağa doğru getir? Evə gec gəlirdi. Başqa-başqa telefonlarla danışırdı. Mən də baxdım, bildim. Hiss elirdiniz ki, həyatında babaq insanlar var. Hiss elədim, mən götürə bilmədim. Aha. Ona görə də getdim boşanma və özüm əzə yazdım, boşandım. Aha. Familiyam da özümkünə qayıtdım, onun üçün istəmədim. Aha, sonra aliment ödəməyə doğru. Yəni, babaxanları boşandıqdan sonra, buyurun, buyurun, tamam, sualınız var. Mənim sualım var xanım. Xanım, tutaq ki, yoldaşınız başqa-başqa telefonlarla danışdı, evə gec gəldi. Amma sizə olan o mənəvi münasibətindən bilir, fiziki münasibətindən bilir, dəyişikliyi hiss elədiniz mi, yoxsa elə həmin adamdır? Hiss elədim ki, mən yanımda da danışırdım, başqa xanımlarla danışırdım. Başa düşmədiniz, ümumiyyətlə sizə qarşı münasibətində. Yəni, adamın yanında başqa adamla telefonla danışırsa, buna qarşı münasibətlə necə olmasın deməkdir? Xanım deyir, bilirsiniz də, ola bilsin o səhv edib, bir dəfə, iki dəfə gizlin deyib. Bir də var əgər sizin yanınızda... Gizli yox, yanında deyilir. Salsalara sizin yanınızda... Yanında danışıb. O başqa məsələ. Aydın, yanında söyləyir. Şəhələ buyurunuz, deşirək. Məsələcədir. Mənim yaxşı ailəm məsələ görməmişəm. Çox üstəyir. Ailəm məni istəyib, mən də ailəm istəmişəm. Bizdə bir dənə problem olmuyor. Sadəcə qaynan məni istəmədiyi üçün sən yad qızısan, sən istəmirəm. Yəni, digər övladlarına aldığı xanımlar, qohumlarıdır. Hansısa, mən yad olduğum deyirsiniz, yadsınız. Hətta onun bir xalası qıza var idi. Hətta gedib gələn qız deyirdi ki, sən qoyacam, oturasan, sən ayıracam, imiməcəm. Üzümüzə qarşı burası deyilir. Üzümüzə qarşı yaşaya-yaşaya dedi ki, sən məni buradan qovacam. Qaynanam da dedi ki, bu qızı tək dedi, öz oğlumu alacam. İndi bilmədim o qızı aldı, amma yoxdur kim aldı. Qonşular mənə deyirdi ki, sən ailən bilirsən, hardan gəl, hardan gəl, bilmirəm. Sən ailən hardan gəl, onu bilirsən, mən ki, hardan gəl, mən ailəmə işdən gəl, o ticarətə məşğul olur, deyirəm. Çünki onu sevirdi ki, o da mənə sevib alıb. Deyirdilər ki, yox, filankəsin ailəsi dağılıb, onu istəyir. O heç müzakirə olunmayanda mövzudur. Nəyi baxmışdı? Əgər mənə deyirlər ki, sənin kişinin restoranda oturub xanımla, otursun. Sən, heç evə gəlməsin. Nəyə gərəkdir bu kişi? Bu kişi ilə yaşayamsa, deməli mən onu sevirəm də. Axı, sevən insanı sən başqası ilə necə paylaşa bilərsin? Mən bu sualı cavab olsam. Biz hal-hazırki situasiya demək olar ki, vicdan haqqı serialındakı situasiyaya bənzərdir. Ana övladının xanımı oğlu yanında digər bir yerdə ailə qurmasına rəvac verir və hətta onlara barışmasını qəbul etməsini istəyir. Tamam başqadır. Orada ana evladını xilas etmək üçün o işə razı olur. Aha. Bəlkə burada da ana övladını xilas edir. Nədən xilas edir? Nədənsə bəlkə xilas edir. Bəlkə
Bilmirəm, bəlkə elə bir məqam var ki, biz bilmirik, bəlkə heç bu burada deyiləsi deyil, deyiləsi deyilsə heç deməyək, ehtiyac da yoxdur buna. Yəni, bəlkə elə bir məqam var ki, doğrudan da siz bilmirsiniz, bəlkə ana nədənsə hiss eləmək istəyir öz balasını. Bəlkə sizin nefret çıxmağınıza görə bunlar hamısı olur. Yox, mən hətta çıxmağından qabaq dedim ki, bəs parşa, hətta verir işimi də yoxdur. Yox, hansı nefret çıxmağınızı yəqin ki bilir. Yox, yox, heç qətə bilmir. İndi onlar bir dəqiqə şok keçirdik ki, mən buradayım. Bugünkü efirə çıxmağınız deyəmə. Bundan əvvəlki olub ya. Yox, yox, yox. O özü gəlmişdi efirə. O özü efirə gəlmişdi. Hətta mən burada bizim bilmişsiniz o efir bağlanandan sonra ki, mən ailə qururdum, başqasına gedirdim. O toya gəldilər ki, sən getməyəcəksən o adamı. Səni biz alacaq oğlum. Demək, belə. Bu xanım evlilik proqramına qatılmışdı. Və bu evlilik proqramında bu ailə həyatını qurmadı. Ailə həyatını qurmadınız, veriliş bağlandı, bitdi. Və sizi burada görüb bəyənmişdi. Siz başqa bir adama ailə həyatı qurduğunuz ərəfədə qız toyunuzda gəldilər, toyu danışdılar. Hə, bizimsən, toy eləmə. Mən də dedim, toy eləmə, yox, atan danışıb eşitmir. Təvcə qurub. Və siz sevirdinizmi nişan qız toy etdiyiniz olanı sevirdiniz? Yox, yox. Və sonra niyə onu bədbəxt eləyirdiniz? Valideynin məsələyədir. Xanım, siz niyə o tərəfdə günah görürsünüz, onun oğlan anasında? Axı, hansısa bir oğlanı siz bədbəxt edəmsiniz bu birisinə gedəndə? Yox, bilirsiniz necə, oğlan özü də bilir ki, mən onu istəmirəm. Sadəcə özü deyir... Xanım, bilmək başqa şeydir. Mən Rafi bəy istəyərdim ki, müdaxilə eləsin, çünki bir psixolog kimi istəyərdim fikrinizi öyrənəm. Söhbət boydan gedir, elə bayraq. Ailə bəşə gedir təməlidir. Bəli, və ailədə əsas qarşılıqlı münasibətlərdir və qarşılıqlı münasibətlər əsasında normal qaydada qurulmayan ailələr və bəzən çox səbəbsiz yerdə dağıla bilir və dağılmış ailədə hər iki tərəf, əziyyət çəkən tərəf mütləq mənasız səbəblər axtarır. Gəlin qəhrəmanın üstünə. Bəli, mənasız səbəblər axtarır və özlərini itham etmirlər. Mən icazə verin, sual verin xanıma. Sizin həkinizə də mən soruşmasın, sizin övladlarınız varmı? Bəli, bir qızım var. Var, övladlarınız var. Bəs nəyə görə övlad, hər ailənin təməli övladdır belə deyək, bəs sizin həyat yoldaşınız sizin yanınızda digər xanımla danışır və sizin xəbəriniz olmadan ailə həyat yoldaşınız digər bir xanım axtarışındadır. Siz, üzr istəyirəm, siz günahı özünüzü axtarmırsınızmı? Mən ailəm bu dəqiqənin özü deyildir, düzdürmü? Mən ona deyirəm ki, o gəlir, mən aparsa, mən yenə gedərəm. Bilirsiniz niyə? Yəni, o gizli xanımla bərabər bir damın altında oturarsınız. Bəli, bəli, bilirsiniz niyə? Çünki mən bir evladım var. O sizinlə aparmıyor. Yox, mənə maraqlıdır, xanımın özü. Mən, yəni bu qədərini, sizcə bu bir Fatma xanım necə düşünürsünüz? Bir xanım buna razı olmasına, bax, Hicran xanım artıq əsəbləşdi deyəsən, çıxır, nə söylədiniz, eşitmədim mən? İndi ondan sual verdim ki, yəni evdən özün çıxmırsan, yəni sən çıxardılar, deyir özüm çıxdım. Yox, bir də niyə çıxdım? Mən evindən, mən üstümə hücudum. Yəni, hal-hazırda dönüb həmin ailədə, həyat yoldaşınızla və o evdə oturan xanımla bərabər yaşamağa razısınız. Yaşamağa razıyam, amma mən qaynanım onu olmuş. Qoymur. Devlet işçilər. Nə məsələdir, siz nə düşünürsünüz? Ümumiyyətlə, bu bir qadılıq qürurna sığanmı bir şeydir, yoxsa normal bir şey? Əslində belə mi olmaz? Bizim adət-ənənəmizə görə, ümumiyyətcə belə bir şey uyğun deyil. Amma xanımın özündə də mən müəyyən günahlar görürəm. Ona görə ki, insanın öz ağlı olmalıdır, öz fikri, öz düşüncəsi olmalıdır. Bax, o qonşu, bu ərin oradan getdi, buradan getdi. O qonşunun vaxtında ağzını yumaydın, sözə getməyin heç vaxtı. Səni öyrədiblər, sən də yoldaşınla başlamışsan münasibətini körləməğa. Yəni ki, pərdəni aradan götürmüşsən, bunu dedim, onu dedim, ora getdim, bura getdim. Kişinin, bax, bu üzün necə deyərlər, qaşmazdır. Nə mənada? Yəni ki, çox şeyi gərək biruzə verməyəsən. Qoy kişi özü öz əməlindən utansın. Amma bəzən Fatma xanım, elə olmur. Bəzən biruzə vermədikcə, bəzən məsələlərin üstünə varmadıkca, baxın, o həddə gəlir çatır ki, qadın hətta ikinci, baxmayaraq ki, ilk həyat yoldaşıdır, amma o evə dönüb iki həyat yoldaşı olaraq o evdə yaşamağa belə razıdır. Gəldim, o razı ola bilər, ikinci tərəf qəbul edirmi? Amma bu rəsmi xanımı da o xanımın, yoxsa hələ boşanmaq? Hayalı boşanmaq. Boşanmaqdır, rəsmi boşanmaqdır. Aydındır. Qısa reklamlardan sonra böyük bir sənətkarımız, tanıdığımız bir sənətkar, evində günə qədər hər iki xanımı ilə bərabər yaşayan və
Və onların mehribançılığını belə təmin edə bilən bir insan. Bu insan. Bu görüntüləri öz gözlərinizlə görəcəksiniz. Bir xanım əməliyyat olundu, digər xanım isə onun başının üstündə dayanıb ona xidmət edir. Bu xidməti görəcəksiniz. Bu real həyatdır, birazdan. İki arvadlı məşhur kimdir? İki xanımını bir dam altında saxlayan sənətkarı tanıyacaqsınız. Serialda evli kişinin ikinci arvadını oynayan aktrisa həyatda əks tərəfin talihini yaşayıbmış. Xəyanətlə üzləşən bu sənətçi kimdir? Dəhşət dolu həqiqətlər bizim rəsində. Gəlsən ürəyindən bir neçə həyat yoldaşını keçirsə, ölmək istəyirsənsə, hamısına eyni bir şərait verməlisin. Qadın öz haqqında düşünəndə, həyat yoldaşını bölmək istəməyəndə qadınlar eləyizdir. Yaşlı qadının yanından heç bir ər qaçmaz. Qadının hər şeyə qarşı siyaset olur. Bunun da yazılmış. Eğer ünlüki kadın razı duyursa hiç kim olabilmez. Ünlüki kişiler aç göz olur. Bir defa onu icaze verildiyse dalga gelecek. İkincisi, üçüncüsü, beşinci, on beşinci. Üçü olacak kanun olur, beşi olacak kanun olur. Alanlar da olacak. Dostlarım söz olmaz. Size bir kanun. Bilirsiniz, bana göre çok evlat aldım. Öyle ben acıkça bunu yedim. Rusum, ya этого стою. Если женщина öz ailesine, öz eline, benim düşüncem olan münasibeti, nevazişi, şey, hürmeti, birik yaşatmırsa, özünü öz eline yaşatmırsa, hele kadından kaçmak. Yaşlı kadından, yaşlı anadan heç var. Başı yerinde olan, ağlı yerinde olan o kadının nevazişini görüp o isim ocağından gitmez. Ben kızın atasıyla yol gidirdim. Dedim ki, Fahinka, bana bazanı kısmet olmadı. Dedi ki, he hanım, kardın etinden gidip zoruna ile kaydanlar. Müdürk olsan, ne batsa neyse uçsan, neyse üstünden geçsen, yoksa bana hayanet ederim diye ederim. Onu deyip perde götürürsen, hele bir kadın hiç var aile kurabilmeyecek. Ya kursa da aile saklayabilmeyecek. Bəli, biz Flora xanımın fikirlərini öyrəndik bu məsələ ilə bağlı. Fikiriniz varsa, Talman xanım, buyurun. Zahar bəy, əslində olsa Flora xanımın, necə deyirlər, canlı qarifi olmağını hamımız yəni, təsdiq edirik. Amma müəyyən söhbətlər var ki, ona razı eləmir şəxsən özün. Çünki əgər başqasının bədbəxtliyi üzərində mən xoşbəxtliyi qururamsa, aydın məsələ bu qəbul edilməz bir şeydir. Oradakı azyaşlı uşaqlarımı deyim, laf belə böyük uşaqlarımı deyim, həmin qadının özünü mü deyim, bunları gözyaşlı qoyum ki, sən qadın olaraq sənin ağlın yoxdur deyə, mən sən ərvə əldən bıraxdım. Olmaz mı ki, bütün qadınlar elə özündəki olana qani olsunlar ki, başqasının da nə də ailəsi sağlasın. Bəli, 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 xalqın əlin göz qaş eyib, xalqın əlin zorla yoldan çıxarıb, özünü tərəf çəkərindən qoraraq, bu bədbaq qızı neynə yatırır? Yəni söhbət çalalardan gəlir. Bəli, belə də olmaz axı. Yəni belə də axı. Mənim çox qadınlar belə söz ki, hamı getsin, belə söz başqalarının kişilərinə bir dənə göz vurursun. Əgər o da qadını güya zəif də əlində saxlaya bilmirsə ərini, onun yanına gəlsə deməli o qadın pisdir bu qadın. Mən düşünmürəm ki, bunun sahibədə sırf kiməsə göz vurmaqdan söhbət gedirdi. Yəni məsələni başqa məcraya yönləndirməyək. Orda heç ki, siz buyurun canım. Heç bir kişi öz ailəsinin atıb başqasının yanına gedəndə deməz ki, mənim yoldaşım səndən yaxşı idi. Yalandan da olsa yoldaşım istəyəcək ki, səndən yoxdur, mən sənin yanına gəlmişim. Aydındır. Elməddini və iki xanımı ilə bərabər studiyaya dəvət edirəm.
müzakirə olunmayanda mövzudur. Nəyi bağışdı? Əgər mənə deyirlər ki, sənin kişin restoranda oturub hanımla, otursun. Heç evə gəlməz. Nə gərəkdir bu kişi? Bu kişi ilə yaşayıramsa. Deməli, mən onu sevirəm də. Axı, sevən insanı sənə başqası ilə necə paylaşa bilərsin? Mən bu sualı cavab edəməzsəm. Vicdan haqqının Larissası danışdı və nələr olacaq biləcəksiniz birazdan. Nəriyada xoş gəldiniz, Sürdan xoş gəldiniz, Asiya xoş gəldiniz. Necəsiz, nə var, nə yox? Birinci bir salam yaxan kəsir. Salam, xoş gördük bütün tamşaslarımızı və efir qarşısına yerləşən tamşasları. Sizlərə salamlayıram, Mamuskamı salamlayıram. Bir kəsə sən xoşuma gəlmədin. Xoş gördüm hər birinizi. Xoş gördük. Fidan, buyur, sən də salamla. Orada mikrofon varmı? Var, var, var. Fidan, hal canım. Mən də salamlayıram bütün tamaşaçılarımızı. Xoş gördük. Xoş adam. Bugün sizin verişinizdə iştirak edirəm. Təşəkkür edirəm ki, gəldiniz. Minnətdaram. Mən də hər kəsə salamlayıram. Bütün efirdən bizi izləyənləri, buradakı qonaqları. Hər kəsə salamlar. Və biz bugün şahidi olduq ki, hər dəfə müzakirələr gedir, hər dəfə bir tənqid ateşinə tutulur. Məhz elə vicdan haqqında da, elə sizin serialda da deyirlər ki, bu sanki bir iki arvadlılığın təbliğatı kimi gedir. Siz məsələn deyirsiniz ki, serialda olanlar ciddi və real həyatda olmayan hadisələrdir, amma yanınızda oturan xanımlar istəyir ki, bunlar elə ciddi və real həyatda olan hadisələrdir. Digər serialda isə bu yazılmasa da, amma real həyatdan götürüldüyü haradasa təsdiqlənir get-gedə. Yəni, bu bir təbliğat maşınımı biz, yoxsa biz sadəcə olaraq bunu tənqid kimi təbliğ edirik? Yəni, bir dənə üzr istəyirəm. Nə təbliğ edirəm ki, mən? Kişiləri şkafın başında yatmağa təbliğ edirəm. Yəni, əgər, mən belə deyim, təbii ki, bu tənqid edirəm. Əgər bir kişi bizim seriala baxıb, İkinci arabadalı şkafın başında yatmaq, gözümə yatmaq... Bəlkə o adrenalini yaşamaq istəyir kimsə? Zatim onun üçün... Ya, razıyam, amma onun üçün nəyəsə baxmağa, nəyəsə baxıb... Serial lazım deyil, adamın içində adrenalin var, qadrına yox. Amma yox, təbii ki, biz tənqid edirik. Təbliğ deyəndə, misal üçün, bizim serialımız, seriallarımız olub, falaba baxmaq mövzunu tənqid edəmişik. Yəni, bunu bir pus, bir yalan, yəni, əslində, hətta dinimizin bəyənməli bir əməl olduğunu demişik. Amma onun da sıfırını neyə edirsiniz? Təbliğ edirsiniz. Subhanallah, sən burada təbliğ mi görürsən? Bir də göstərməkdən çox görən insanın qavramasından çox yasındır. Amma normal olaraq, mənim kimi bilsən, deyil tərəfdən yanaşmıram işə. Dünya tərəfdən qətiyyən tərəfdar deyirəm çarvatlılığın. Çünki, vallaha, birincisi stres var işin içində. Yəni, sən öz yarını axtarmaq adına, öz xoşbəxtliyini axtarmaq adına bağlamaqsın. Əslində, sən bədbaxt olursan, birincisi, evlatlarına biraz qırıntı olur, çünki eyni qayğını paylaşırmsan, dilimizdə deyil, ədalətdə ola bilərsənsə. Axıda deyil, ədalətdə olmanız şübhələli də belə bir şey var, əziz qəbirli. Baxın, istənilən halda... Yəni, din nə qədər, deyək ki, insanı öz hissləri ilə baş-başa buraraq və nə qədər humanist yanaşır ki məsələyə, ədalətli olacaqsansa etdir və Allah da gözəl bilir ki, insan bu məsələdə ədalət prinsipini çox çətinliklə qoruyursa. Zahar və bir şey qeyd edim, çox gözəl qeyd edilərdə. Əslində, Quranda bu məsələlər qabardılıb və eyni zamanda peyğəmbərlərin və hədislərdə də İmam Əlinin hədisləri var ki, xanım bir dilbərdir, bir reyhandır, ona yaxınlaşan zaman çox ehtiyatlı olur və həssas olur. Amma təəssüf olsun ki, Azərbaycan cəmiyyətində və digər ölkələrdə deyək, İkinci, üçüncü meyilli qadınlara adətən şəhvət məqsədi ilə baxırlar. İnsanlar şəhvətlərinin qulu olduğu zaman ədalət də prinsipi bozulur. Nə gözəl olar ki, birinci xanıma insan bütün ədalətin, gözəlliyin, tərənnüm eləsin, aşılasın və həyli düşsün. Mən bir dənə fikrim deyim, təkcə yekun fikrimdir. Niyə yekun? Mən şükürlər, xanımlara cəzə verim səndən. Yox, qoymayasam. Qısqaran başını görürüm. Kişinin yanında qadın tanışacaq. Bax, mən bir dənə üzr istəyirəm. Təbii ki, mən öz ailəmlə gündəmə gəlməyi heç vaxt istəməmiş. Amma fikir olaraq bilirəm, elmətin olaraq deyim. Mənim yoldaşım mənə iki dənə evlat verib. Allah onun vasitəsini çatdırıb. Və mənə sevim seçdiyim insan olub. Və iki evlat verib, gözəl ailə verib. İstədiyim hər bir şey həyata keçirdim. Demişəm, bax, misal üçün də bağlan-bağlan filan. Başqa nə verməlidir ki, nə olmalıdır ki, mən bundan sonra getmək, başqa bir xanımla evlənmək filan.
razı geldiler için nefsinin kuru olmamalı. Yani bütün senin istediklerini aldıktan sonra, bütün sen isteyen kimi her şey evde normalsa, insan başka bir yerde artık gözü gezirse... Artık bu nefsinin kurudur. Yani artık bu vicdansızlıktır. İcazı verin, çok, ben bu gün burada iştirak edirimse... Yəqin ki, mənim də, mən də fikrimi söyləyəm bu məsələlə. Antraş kimi gəlməmişik ki, buraya danışmağa gəlmişik. Bilirsiniz necədir? Mənə belə gəlir ki, bu mənim subyektiv fikrimdir. Mənə belə gəlir ki, həyat heç də bizim düşündüyüm, yəni fəlsəfə açmıram, amma həyat heç də bizim düşündüyüm 17 yaşında, 16 yaşında, 15 yaşında düşündüyümüz qədər düz və hamar yoldan ibarət deyil. Zaman, məkan, şərait, istisnalar deyilən bir məqamlar var ki, bununla bir çoxlarımız rastlaşa bilərik və hər kəsin həyatda özünə görə həqiqəti var. Təbii. Hər kəsin öz həqiqəti var. Bəli, mən subyektiv fikirlə yanaşıram bunu və heç də deməzdim, necə deyim, əlbəttə ki, bir evdə iki xanım saxlamaq, iki qadın saxlamaq, bu təbii ki, birinci xanıma olan... ən ağır bir cəza mı deyim, nə bilim, o kişi tərəfindən bir çox böyük bir hörmətsizlik mi deyim, nə deyim, adını qoya bilmirəm. Amma hər bir şey de deyim ki, həyatda çox şey olur. Aha, həyatda çox şey olur. Bəli. Yəni, ikinci ola bilərdim mi sən? Zaur, bəlkə bunu 17 yaşında filana sual versəydim. Deyərdim yox. Deyərdim, qətiyyən yox. Amma bugün mən düşünürəm ki, həyatda hər şey olur. Bunu da elədim, bazar elədim sən. Buyurun. Görürsünüz, səsir altı dedi, üst örtülü dedi, amma sözünü dedi bu insan. Yəni, tək qalmaqdansa edilər. Bəli. Yəni, bir kişi... Bəli. Qadının yanında çiynini dayanacağı kişi, qadının yanında başı papaqlısı mütləqdir. Vacibdir. Üzr istəyirəm, Amerikada bir müsəlmana sual verirlər ki, bax belə bir verilmişdə ki, bəs sizdə İslamda nəsə baş bağlılığı var, deyir, sizdə də var, sübut deyir. Sonra deyir, sizdə dörd arvad var, deyir, mən başa düşəmirəm. Amerika əhalisinin kişilərinin statistikaya görə, misal üçün, 10% həbsxanadadır, 10% cinsi azlıqdır, 10% filan-filan qalır 50%, yəni normal. Hə, laf çoxdur. Yəni, belə hesablayanda kişilərin yarısı sizə yararsızdır. Yəni, hər kişi ən azı iki qadın düşür. Belə sırf ki, o birdə də ömrün axırına qədər tək qalmalı. Bu da ədalətsizdir. Mən onu bir şey bilirəm. Bu məsələdə, ədalət məsələsində hər şey kişidən asılıdır. Mən düşünürəm ki, elə şeylər var ki, onlar paylaşılmamalıdır. Yəni, qadın öz ərini paylaşmamalıdır. Şəxsən, mən heç vaxt paylaşa bilmərəm. Çünki... Ay, sən neçə yaşınız var? Mən 29. 29. Yəni, 17 yaş yoxdur ya, bir daha. Amma mənim artıq 38 yaşım var. Siz Aysel ailə olmuşsunuz, ailəsiniz, ailəsiniz. Bir evladım var. Övladınız da var. Düşünürsünüz ki, heç vaxt paylaşmaq olmaz. Mən düşünürsünüz ki, siz həyat yoldaşınızın həqiqətən də birincisisiniz. Ən azından o elə deyir. Amma siz belə düşünmürsünüz. Ola da bilər, olmaya da bilər. Ən azından bu şəhər açıq. Bu, buyurun, nasıl qarxanımlar? Bu sualları 900-dən sonra səhəri. Əmrələrə danışacaq. Sağ olun, sizin bir tane şey edelim, sağ olun. İçin son dedi ki, her bir insan öz həqiqətini axtarır. Bu sevgi axtaran var, dində axtaran var, bir çox yerlərdə axtaran var, amma insan bu meraqdır. Atır, fırlanır, fırlanır və sonra yəni özünü tapır. Dinə qalsa, bizim dinimiz çox vaxt qadınlar da Quran kitabında onu başqa cür anlayır. Bir çox xristiyan, başqa millətlər, başqa din insanlar başqa cür anlayır. Bizim dinimiz demir ki, dörd qadın alır. Baxın, orada Nisa surəsində söhbət. Yetim uşaqların himayəsindən söhbət gedir. Yəni, müharibə olarsa, insanlar qırılarsa, kişilər olarsa, o uşaqlar yetim qalmasın deyə onları himayəyə götür, ananası qarşı, himayəni götür. Yəni, bəyək gedirin söhbət. Burada get, doktora, arvad alalım sözü yoxdur, himayəyə götürmək. Sənin var, himayəyə götür. Və biz də himayə deyəndə nəsə görə birincisi yataq otaqda zat çirəkdir. Himayə, dolanışı, yardımlaşma, Quran yardımlaşmaya çağır. Yəni, baxın, dediyiniz hal varsa, həqiqətən də bir müharibə şəraiti varsa, bu bizim Tüfek Səsi filmində də çox gözəl öz əksini tapmışdır bu filmdə. Hətta o kalkos sədri ilə bərabər yaşayan, ona ərə gedən xanımı bütün kənd daşqalaq eləyir, söylüyürlər ki, bu kənddə bir çox qadınların əri
dünyasını değiştirdi. İlla da sen belirtmeliydin. Bir ki bütün kadınlar cehenneme men menem. Beni hiç kimden karıştırmıyor. Bu benim hayatım değil. Bəli, bax, belə düşüncələr də var. Yəni, düşüncələr fərqlidir. Birazdan studiyamıza, Mədrim, mən burada olmanızı istəyirəm. Fidan birazdan gedəcək, çünki çox vacib işlər var. Amma hələ birazdan gedəcəksiniz, indi bu saat getmirsiniz. Bu studiyaya elə bir əşya gələcək ki, bəlkə 100 kərə Sübhanallah deyəcəksiniz. Əşya deyil, canlıdır. Bu sənə aid deyil, bu hamımıza aid olan bir şeydir. Mən bugün bunu gözlərimlə gördüm, bunu bugün studiyamızda verilişi başlamazdan öncə gətirdilər. Həqiqətən də dəhşətə gəldim. Və burada hər kəs onun şahidi olacaq. Milyonlarla insan bugün bu studiyadan bu canlını izləyəcək. Nədir bu canlının hikməti, biləcəksiniz. Hal-hazırda siz sponsor zamanınızdır. Əgər bu kamil kimi, yəni bu duruma düşübsə, mən hardasa ona çox da qınaya bilmirəm. Amma qadınlara haqq verirəm bəzən. Belə durumlarda qadınları başa düşmək lazımdır. Real yəni yanlışlaşan məsələyə ki, qadınlara yəni olmaz, bu nəyə olmaz. Bir ailədə baş verən çox ağır bir faciə. Mənə qalsa, mən o adımı ata bilmərəm. Məcburiyyət qarşısında ola bilər ki, nədənsə, məsələn, əgər o adımı atsan ki, kiminsə də həyatını xilas edəcəksə, bəlkə də atarım. Mən nə əleyhinə deyiləm, nə lehinə deyiləm. Başa düşürsünüz, elə bir variant ola bilər ki, bəli, düz eləyir, ona haqq qazandırılmaq olar. Amma elə variant ola bilər ki, doğrudan da o keyf üçün nəsə eləyib də, o öz işidir. Yəni, hər kəsin öz xarakterinə asılıdır. Gəlmişkən, Nicran xanım, deyəsə razılaşmadınız. Həmkarınızın fikirlərinə, oğlunuzun fikirlərinə razılaşmadınız. Yox. Niyə razılaşmadınız? Oğlum qulaq asırı gəlgin, bağırır da gəlmir. Necə yandı, kimisə həyatı xilas eləmək üçün dedə evlənərəm. Belə bir dərdin bir gəlir, al məni, ailəsini saymır. Məni xilas edə. Hə, almasın, gedib özümü asıram, dənizə atıram, öldürürəm. Ona gedib onu demək, xilas eləmək üçün sən evlənəm. Siz əsəbləşməyin, siz qapıya baxın. Dəyərli sənətkarımız var, Rəmiş müəllim var, hanımı Gülü var, var olasınız. Birazdan gələcəyik mövzuya və siz qapıya baxın, Nizan hanım. Bugün sizin doğum gününüzdür. Mən sizi təbrik edirəm. Xoşbəxt olasınız. Qalxmayın, qalxmayın. Bu çiçəklər sizindir. Sizə... deməzdim, o günlərdən də gözəlsiniz. Azərbaycanın mədəniyyətinə, incə sənətinə, teatrına verdiyiniz töhfələr, obrazlar, yaratdığınız obrazlar, həqiqətən də hər birinizin ürəyincədir. Sizi çox sevirik. Nə yaxşı ki, doğulmuşsunuz və nə yaxşı ki, bizimləsiniz. Sağ olun. Təbrik edirəm. Sağ olun. Bəli, bax, buradan sevmişdik sizi. İtkinin gəlindən sevmişdik sizi. Dünya kimi sevmişdik sizi. Sizdə ibrət eləyənlər çox uydur orada. Amma sevənələriniz bir aktrisa kimi, aktyor oyununa dəyər verən insanlar həqiqətən də sevdi sizi və öz adınızı yazdırdınız sizi. Sevgilən nəsir olardır. Təbrik edirəm. Və davam edəyim mi? Rəmiş mənim, xoş gəldiniz. Gülüm, hoş geldiniz. Mənim kişilər bayramı təbrik edirəm. Arvadlarım cəmi olsa bütün dünya təbrik elədi. Amma bugünkü gündə sağ olsun.
sizin çok maraklı insansınız. Sizin bütün işçilerinize de can sağlıklar diliyorum. Ben de size de can sağlıklar diliyorum. Sizin... Benim maraklı olmağım da sözü kestim bana Antonio. Buyur. Maraklı olmağım her şeyin düzgün demektir. Kişilerin kişiyle söhbət edemektir. Bəzilere kimi arvat sert olup bəzi kıl işlere karışmamak lazımdır. Ben Gülxan'a bir şey sormak istiyorum. Demirlerinizin ahırı ne oldu Gülxan'ım? Benim demirlerinin ahırı ne oldu Gülxan'ımın? Ben karışmam o işe. Eğer o demir idiyse, neye göre o demirlerin pulunu ödedi mənə 4000 manatı? Hatta? Eğer o demir idiyse, neye göre o 4000 manatı mənə ödedi? Hayır. Aydın. Sənətini sevirik, böyümüşük o səslə, o gitarın səsi ilə, o simlərin səsi ilə böyümüşük. O bir brenddir, bu başqa məsələdir. Amma siz ikinci xanım oldunuz həyatında, yoxsa sizdən sonra da bir həyatda nələrsə olmuyor? Günün atası mənə tarməndim olub, Allah rəhmət eləsin. Birinci, mən arvad boşanmamışam. Mənim uşaqlarımın atası o vaxt, mənim adım psikiyatr çəkilirdi də, komikada orada burada belə. Saçım da başıma tökülürdü, cüzgüye bakmama vaxt tapırdım. Maşım əsirdim. Beğenmediler mənim hərəkətimi. Onlar bilmirdiler axı ki, mən məşhur bir böyük sənətkar kimi. Uşaqlarınızın babasını mı deyim? Mən bir iş adam kimi qiymətləndirdiler və 74 idi, neçəydi. Məni çağırdılar, onda piyabrıq, bilirsin. Mən də dedim ki, onların eynə istəyirsə, mən onların sözünü təsdiq edirəm. Ondan sonra orada balalarım böyüdü, heç kim... Ata öləndə heç uşaq ölmür. Hamısı böyüyür də, yer bir olur da. İndi başqa səbəb olmayıb. Hanımın bahisi anası olub. Düzdür qardaş. Heç kimin anası bahisi üçün bəzələri əlindən boşanmak gibi bir iş arxamandı. Bu da sözdür. Amma günü bütün hər şeyə dözüb dayanan qadın oldu. Yəni ki... Yine də kişiyə uyğun nə olursa da var, mən onu işləmişəm. Amma hamısında tərgimişəm. Hamısından 15 yıl keçirib, 12 keçirib, 17 yıl keçirib. Gülür. Deyir o təndirinə saxlayacaq arvadını. Peyniri dəri saxlar arvadı, əri saxlar. Mənim qulağa sıram, mənim istəyirəm. Hacının yanında, hacı kimi belə dəyəri qardaşlar kimi, satma kimi insanların yanında, xüsusilə elmədiyim kimi, böyük sənətkarın yanında mənə danışmaq çox əyib olar. Mənim ki, musiqidir, gəlir, ifa edin, çıxım gedin. Çox mütəvazı bir insansın. Amma bugünkü gündə danışmaq lazımdır ki, arxada biraz evlərlər içində soruşdur mənim Aydın elbise biraz da çıxalım. Hal-hazırda istəyərdim ki, Aysel'e söyləyim ki, baba biz burada danışırız, siz ailədən söhbət etdik, amma bütün saytlar hal-hazırda sizin müsahibənizi sərgiləyib, tirajlayıb, müsahibəniz isə ailənizdən ayrılmağınızla bağlı müsahibədir. Fikrim yarım çıxı qaldı əslində. Mən elə onu demək istəyirdim ki, ailədə sevgi bitirsə, çünki sevgi paylaşılmamalıdır. Əgər sevgi bitirsə və sən o sevgini paylaşdığını bilirsən deməyim, şübhələnirsən belə artıq şübhə varsa, o ailəlikdən çıxır, davam edə bilməz. Bunu sonlandırmaq lazımdır. Çünki niyə? Sən bir evladın varsa, artıq sizin ortaq bir nöqtəniz var, sizin ortaq bir şeyin var, sizin uşağınız var, sizin sevgi bitib, tamamilə o hörməti də bitirib neynəməyəcəyik? Aynındır. Hörmək də bitməməlidir, çünki o uşaq... Təzəri çıxar, Aysa, mən indi saatdan oxudum hazırda, bak telefonda. Təzəri çıxar, da bir 5-6 ay olar. Çünki uşaq öz həyat yolunda... Bak, bu serialda çəkimlər, bu həyat tərzi, yəni aktrisalıq, bu sizin ailənizə təsir edən məqam deyil ki? Yox, bizdə tamamilə başqa problemlər var idi. Əslində, bizdə başqa... Nə başlısın orada dodağının altında? De, görək, nə deyirsən, aydındır. Yox, deyirəm, yəni kəlində hazır idi, yəni bizdə bir şey yox. Yəni, boşanım gəl. Zahar məhələ, bir əyində bu sözə qalıb, onu da deyim. Buyurun. Mən belə düşünürəm ki, bir kişi ki, birinin kişiyinə çörək kəsdi, onun evdə getdi, arvad uşaqın ailədə getdi, çörək kəsdi və
o insan diye demiş ki emrümürdü. Onun yanında bir boy araba koysan da gel bu arabanın sağlamak tapılması. Aydın. Aydın. Her zaman bir şey söylemek isterim. Gül'ünle de bir balcı sohbetleri sonra geleceğim size. Sizin söylediğiniz sevginin bittiği nokta meselesine. Gül'ü siz hayat yoldaşı ola ola. Ne demiş Merlin'in bir gergin kimkan verecek biz fikirlerimizi seslendirerek. Rica eleyeceği ki bize icazı versin. Siz hayat yoldaşı ola ola nece? Onun hayatına başka insanlar dahil oldu mu yoksa siz buna icazı vermediniz? Yok, oldu. Oldu. Getirdi de. 4 ayda sakladım yanımda. Ben bir şey alabilirim. Buyurun. Düşmanı geçin. Aydınlığı. Gül'ü ve biz siz buna dözdürdünüz sadece olarak. Beli. Remşe böyle bir onu çok sevdiğime göre onun her hesabına dözdürme. O en ağır hesabıydı insan için ama ben dözdüm. Bir kadın kimi bu çok çetin olardı sizin için. Çok çok çetiniydi. Ki biri ve bir hanım gelsin ve siz ona nece kulluk mu edersiniz? Girip hamamda ağlıyordum. Remşe çağırdı kim gözümün yaşını silip girirdim içeri. Kök görmedim ki ben ağlıyorum. Aha. Ve bir damın altında böylece 4 ayda yaşadınız. Bir otağın içinde belli. Bir otağın içerisinde. Evet. Ve 4 aydan sonra gitti bu insan. 4 aydan sonra Remşin onu götürdü apardı. Ve bir de böyle bir şey tekrarlanmadı. Olmadı. Olmadı. Aysel, ne selam etmek istediniz? Ben buna vermek istiyorum ki ailede sevgi var, ailede sadakat olmalıdır, itibar olmalıdır, inam olmalıdır. Yani bu ailede sadakat yoksa o aile ailelikten çıkar. Yani ben en azından öz ailemde sadakat her zaman istediğim için ve ben öz hayat yoldaşıma sahip olduğum için karşı tarafından bana bunu vermek karşılığı görmedi. Karşılığı elbette. Çünkü sevgi de sadakat bunlar karşılıklı olmalı. Aydınlar, hacım. Bakın insanların birbirine sevgisinin bitmesinden söhbet gelirdi. Belki biz insan olarak insanı değil de Allah sevgisini daha çok güçlendirmeliyiz ki ailemiz dağılmasın. Çünkü biz birbirimizi çok sevsek bu hardasa tükenecek. Ama Allah sevgisini içimizde daha çok artırsak onda da birbirimize olan hürmetimiz de her zaman kalacak. Çünkü insan Allah'ını severse ailesini de sever, şahını da sever, çevresini de sever, doğmalarını da sever değil mi? Bence bir ilişki bitirse, insanın Allah'tan uzaklaşmalı demektir hardasa. Tabii bütün demeli aile kanunları, ümumiyyətlə ictimai kanunlar hamısı sevgi ve məhəbbətin üzərində qurulur. Çünkü Allah Teala bunu Quranda bize özü vədə verir. Yani bütün sevgiler Allah Teala bəşəri yarattı sevgi üzərində, dünyanı yarattı sevgi üzərində. Hətta Peygamber Aleyhisselam'ın özünə sual verdilər ki, ya Rasulallah, din deyəndə insan nə daşınmalıdır, nə aşınmalıdır, nə fikirləşməlidir? Peygamber buyurdu, din deyəndə yalnız sevgi, məhəbbət və qayğı olmalıdır. Yəni bugün ailə modelindən söhbət gedir. Əslində, hər bir millətin özünə xas olan ailə modeli var. Amma Azərbaycanın milli mənəvi dəyərlər modeli var. Amma çox təəssüflər olsun ki, mən bunu din xadimi kimi deyirəm və mənim məhsimə də gəlib, cümə məhsinə gələrək müraciət edirlər ki, 3 ayın, 2 ayın ailə qurduğu bir təməl prinsipin təzə yaşadığı bir ailə boşanmaya əzm edir. Boşanmaya gəlir, təlaqa gəlir. Yəni, təbii ki, biz bu məsələni çalışırıq müəyyən bir güzəşlər, müəyyən bir vaxt verməliyilə bu ailə qoy daşınsın. Çünki bugün 25-30 yaşında olan gənc ailə, onlar sevgini necə qəbul ediblərsə, boşanmanı da özür qəbul edirlər. Çünki hər bir gəncin arxasında bir ağıllı, müdrik valideyn dayanmalıdır, bir axsaqqal dayanmalıdır. Onda Azərbaycanın, belə deyək ki, gənclərinin məhvə uğramamasının səbəbi olacaq. Yəni bugün gənc o zaman məhvə gedir ki, ailədə boşanma olur. İlk öncə İmam Həsən Əl-İslamın yanına, mən bir dəfə bu verilişdə bunu vurgulamışdım. İmam Həsənin yanına bir neçə dostlar gəlir, deyir, mənim qızımı bir neçə ailədən istəyirlər. Mən bilmirəm, qızımı kimə veririm. İmam Həsən buyurur ki, təqvalı insanlara verin. Əgər sevsə Allaha görə sevəcək, qəzəblənsə Allaha görə rəhm edir, ona bir şey verir. Dediyimi, siz təsdiqlədiniz ki, bəli, insan Allaha xatir sevməlidir. Çevrəsində olan hər şeyi, hər kəsi. Və Mirbah Hanım fikirləri vardır, biz onu da dinləyək. Daha sonra davam edəcəyik və bugün bura bir məşhurumuz daha gələcək. O, indi gülü bu danışır, biz təsəvvür edirik ki, bu görəsən necə olub bir damın altındakı xanım.
Veyahut da serialda da biz vicdan hakkında görürük. O tamamen başka bir dünyadır. Veyahut da El Madrin'in çektiği serialda görürük. Umumiyyatla bugünün gündem telabatı mı budur? Telabatıdır mı bu? Bu nedir ki? Niye biz bugünlere bundan danışmalıyız? Niye? Niye bugün seriallarını büyük ekseriyetirmez? Bak bu iki arvatlılık meselesi daha çok seriallarda kabartılır. Ne için? Ben çok istiyorum ki bugün burada Röşen İsak olsun da biz ondan söhbet ile tersler olsun ki Röşen İsak bugün rayon çekmişlerine gitmediler. Böyle söylediler bize. Bilmem bu ne kadar hakikat diyorsa yok ama biz inandık Röşen İsak'a. Biz inandık. Buyurun bakalım. Mesela onlarki verilişte biraz çarpazlaşma getirdi. Ne manada? Bir var iki çok arvatlı, bir de var evlenip boşanıp sonradan evlenmek. Bunlar farklı meselelerdi. Ve eğer biz çok arvatlı da tanışırsa var bir praktikada hayatta meseleler. Mesela ben özüm Lirik'te görmüştüm. Biz bir hayata girdik. Yaşlı hanımlardı. Çoklu uşaklar vardı da sonra belli oldu ki büyük hanım evladı olmadığına göre öz razılığıyla, ədalətlə. Yani ikinci alan var. Bəli. Və burada çıxışlarda ədalətdən danışırıq. Məsələ onlardakı ədalət onda olacaq ki, qarşı tərəfi rəyi soruşulsun. Hər iki müxtəlif versiyalarda xanımın rəyi soruşmur. Ola bilsin ki, bu məsələdə onun rəyi soruşulsaydı və razı olsaydı bir yaşamaq mümkün idi. Yox, əgər rəyi soruşulmuşsa, onda bu ədalət deyil. Siz razı olardınız belə bir mən öz tərəfimdən yox. Amma məsələ onlar ki, bəzi adamlar da çıxış edir ki, biz heç vaxt ikinci xanım olmağa razı olmaq. Amma cəmiyyətdə bəlkə də o seriallar ondan irəli gəlir ki, əksər vaxt... İkincisini gəlməyinin isə, bax, misal sual verirəm. Daha həmçə deyilə, mən ikinci xanım olmarım, ikinci arvad olmarım. Sən biriniz ol, birini də gətirəyəm. Sən yenə bilirsən. Qaçmaq razı olmaq. Evet, evet. Bir çoxlardakı mən etmərəm deyərlər, gizli ikili həyat sürürlər və bu cəmiyyətdə çox bəlkə seriallarınız da ondan qaynaqlanır. Yəni bu ikili həyatın yaşaması qarşı tərəfin nə qədər emosiyalarına, onun əsəbinə qədər... Yəni çox qəribədir ki, Mirman xanım, çox üzr istəyirəm, çox qəribədir ki, qadınlar bəzən böyük əksəriyyəti deyirlər ki, əşi, kişidir də, danışırsa o heç vaxt mənimlə inanmıram ki, o xəyanət etməsin. Yəni, buna şüuraltı özlərinə hazırlayırlar və inanırlar, amma rəsmiləşdirib gətirməyinə, ciddi-ciddi bunu təsdiq etməyinə, təqdim etməyinə qəbul edə bilmirlər. Niyə? Məsələ ondadır ki, bilirsiniz necədir? İlk öncə qadın düşünməlidir, qarşı tərəfdə qadındır və onun ona vuracağı zərbə, eyni zamanda tək ona yox, evlatlarına vuracağı zərbə çox... Aydın. Bir məqama gəlib çatırıq ki, yəni təbii ki, bu bir təlaqat deyil, biz bunun sadəcə olaraq hər tərəfli araşdırması edirik ki, məsələdən nədən qaynaqlanır bu? Ümumiyyətlə, mən düşünürəm ki, hər şeyin başında sabat, bilik, elm dayanır. Burada övladlarımızın mütləq, xüsusilə də qız uşaqlarımızın təsirinə böyük önəm verməliyik. Sabah verməliyik. Bəli, asıllıq yaranmasın. Hər ikinci xanım olmaq və yaxud kimin sevində gedib oturmaq, bu bəzər razılığına görə alırlar ki, çıxılmaz vəziyyətdə olur. Aydın. Qısa anonsumuz var. Anonsdan dərhal sonra isə xəbərlərimiz olacaq. Və studiyamıza bir əməkdar artistimiz gələcək birazdan. Və onun evindəki görüntünü görəcəksiniz. Bu doğrudan inanılmaz oldu mənim üçün və gözlərimlə bugün iki şeyin şahid oldum. Bir də iki xanımın real həyatda görüntüsü və eyni zamanda bugün bir ilahin möcüzəsi, yəni Allahın daha bir möcüzəsini, daha bir işarətini burada görəcəyik. Bu heç müzakirə olunmayanda mövzudur. Nəyi baxışdır? Əgər mənə deyirlər ki, sənin kişin restoranda oturub xanımla, otursun. Söv, heç elə gəlməz. Nə gərəkdir bu kişi? Bu kişi ilə yaşayıramsa, deməli mən onu sevirəm də. Axı, sevən insanı sənin başqası ilə necə paylaşa bilərsin? Mən bu sualı cavab vermək istəyirəm. Bu heç müzakirə olunmayanda mövzudur. Nəyi baxışdır? Əgər mənə deyirlər ki, sənin kişin restoranda oturub xanımla, otursun.
Sür, hiç eve gelmez. Ne el gerekti bu kişi? Bu kişiyle yaşlıyorsa, demelim ben onu seviyorum da. Ahı sevilen insanı sen başkasıyla necə paylaşabilirsin? Ben bu sualı cevap edemezsem. Bir zaman belirik, bizimle sesine bakırsınız bugün. Aile münasibetleri ve bu ailede anlaşılmazlıklar, bu anlaşılmazlıktan doğan sevgi haçalanmaları, parçalanmaları ve bugünkü serialların mövzusuna çevrilen iki hanım meselesi. Yani neden bu meseleler bu kadar kabarır, neden bu seriallar məhz belə mövzulara müraciət edirlər. Məsələn, mən çox arzulayardım ki, həqiqətən də bir kənd həyatını təsvir eləyəcək bir serial görürüm. Çox istəyərdim. Yox, bunu səndən tələb eləmirəm. Söhbət bundan getmirəm. Yəni, ümumiyyətlə. Yəni, bilirəm sənin cavabın nədir. Mən belə çəkirəm. Getsin, başqası elə çəksin. Mən sənin cavabını bilirəm. Yəni, ona görə də bu sualı vermirəm. Yəni, demək istəyirəm ki, çox arzulayardım ki, belə seriallarınızı görək. Yani çok arzulardım bunu. Çünkü insanların bir bizim filmlerimizin de büyük ekseriyeti. Ben her zaman bunu demişim. Kimse özünü yenilikçi hesap edip mesela bu seriallar çekenlerden söhbət getmir. Ümumiyyətlə mən deyirəm fikrimi. Kimse özünü yenilikçi hesab edib, kimse onu geriyə qayıtmaq, kənd həyatına dönməyə bir geriyə qayıtmaq, bir palçığa bulaşmaq kimi qəbul edirsə, mən bunu qəbul etmirəm şəxsən. Çox müasir formada gözəl bir kənd həyatı serialını sərgiləmək olar mənim doğrudan da ağırlı bir yerimdir. Çox arzulayardım ki, bu formada belə bir serial ərsəyə gəlsin. Çünki bizim ənənələrimiz var, torpağa bağlılığımız var, torpaq sevgimiz var. Ve insanların da bu kentte yaşayan insanların da bir hayatını əks etdirən, onların da arzularına, belə deyək də, arzularına xidmət edən bir məqamın olmasını çox arzulayardım. Bu belə, bu öz yerində. Birazdan dediyim o maraqlı məqam da, bu canlı varlıq da bu studiyaya gələcək və əminəm ki, milyonlarla insan hal-hazırda oturub ekran başında izləyirlər ki, bugün orada nə göstəriləcək. Bu həqiqətən də mənim üçün çox gözlənilməz oldu. Biz onun həci ilə burada təsdiqini tapacağıq və hər kəs burada toxunacaq ona. Bəli, burada oturanlar hər kəs ona toxunacaq və biləcəksiniz ki, söhbət nədən gedir və gözünüzün şahidi olacaqsınız bir neçə dəqiqədən sonra. Buyurun. Biz bu yaxında bir yarım dəqiqə vaxtınız almışız. Buyurun, qurbanınız. Nəsə, gülüylə getdik boks yarışına. Küllü səsi götürüb oranda. Necə qayıb gəldi, necə həyəcan alırdı bizi. Bir qarabala var, mən də hərdən çıxıram qarabala. Bizim Faiz o qədər, mən onu çox istəyirəm ki, mən 8 Mart münasibətiylə zavrım. Faiz kimi oğlanı dünyaya gətirən anan, Allah canını sağ eləsin ki. Amin. Hansı mənlə bir sinif toxuyur, uşaq vaxtı. Mən Allahdan arzu edirəm ki, Faizin elə bir dünya səviyyəli, sən verilişində də olsa dünya səviyyəli olur. Ona elə bir nişanto edək ki, bütün dünya bizim, İnşallah. Bizim qardaş dünya çempionu. Və bildim ki, kariyerasına son qoyur. Bu ailəni təbrik edirəm Allah. Cəmiyyən yaxşı insanların bütün ailələrə can sağlığı. Amin, amin. Amin, amin. Mən Faizin müsahibəsi məni çox kövrətdi. Müsahibəsində bir cümləsi o söylədi ki, neçə illərdir ki, anam çox əziyyət çəkirdi mənim aldığım zərbələrdən, ringdə aldığım o, döyüşdə aldığım o xəsarətlərdən və bu mənim anam üçün böyük hədiyyə idi, söylədi və mən doğrudan da çox kövrətdim. Qələbəsini anasına itaf etdi və mən doğrudan təbrik edirəm. İnstagram səhifəmdə də təbrik etmişdim və buradan canlı-canlı təbrik edirəm. Və hazırda Maşallah olsun. Allah qoşa bu gündə buradan çıxıb yasa bax olardı yəni Allahın cəmiyyətinə. Xüsusən sənin salını çatdıracam. İnşallah. Və biz dəvət edək qonağımızı. Gəlsin. Qonağımızdan sonra evdəki görüntüləri görəcəksiniz. Müzakirə olunmayan da mövzudur.
Neyi bağışlayayım? Eğer bana deyirler ki, senin kişinin restoranda oturup hanımla, otursun. Hiç eve gelmez. Ne gerektir bu kişi? Bu kişiyle yaşıyorsa. Demek ki ben onu seviyorum da. Axı sevən insanı sən başqası ilə necə paylaşa bilərsin? Mən bu sualı cavab vermək istəyirəm. Bəli. Vicdan haqqının Larisası və həqiqətən də Çimdat Sultanova çıxmadı efirlərə, amma çıxmalıyla onu söyləyim ki, aləmi bir-birinə qatdı sözün hər bir yaxşı mənasında bir aktrisa kimi bir bilmirəm, bir xarakter kimi, bir obraz kimi, bir aktrisa kimi. Mən şəxsən təəssüf edirəm ki, neçə illərdir nəyə görə səhnədə deyil. Və deyərdim ki, bugün serialın bir uğuru, əgər Hicran xanım kimi dəyərli bir aktrisanın orada oynamalıdırsa, başqa bir uğuru da Larisa xanımdır, yəni Çimnaz xanımdır. Bunu bütün insanlar artıq təsdiq edir, deyil mi? O ayrı məsələ, o rəşək səhv, aydındır. Amma tapıntı olaraq həqiqətən də Çimnaz xanım bu serial üçün tapıntıdır və deyərdim ki, çox adam ona görə baxır bu serial. Həqiqətən də çox adam ona görə serial baxır. Və diqqətimiz qapıda olsun. Hoş geldiniz. Hoş gününüz olsun. Evvela burada yerleşen bütün sənət yoldaşlarımızı, dostlarımızı, hamısını salamlayıram. Burada tamaşaçılarımızı salamlayıram. Televiziya tamaşaçılarımızı. Mən onu da qeyd edirdim ki, belə bir mövzudur ki, bu mövzuda gəlib ortada dayanma, yəni mən özümə şamil edirəm, biraz çətin deyil. Və mən istədim ki, hər iki xanım bura gəlsin. Amma siz dediniz ki, səhhətlərində problemlər. Bilirsiniz, biri gətirsəm o birinciyə, o biri gətirsəm o birinciyə. Mən inansa sənə xətrə bu mövzuya razılıq etmişəm. Amma evdə heç birisi incimədi. Siz oturdunuz, onlar da ətrafınızda dayanlar. Hə, indi Allah qoysa, yəni ki, dünən çəkilən bizim evdə görüntülər var da, o görüntülərdə danışıblar özəl xanımlar. Çox bir-birlərinə gözəl münasibət. Yəni, bunu sağlayan, bunu təşkil edən insan siz misiniz? Yəni, bəlkə onların hamısının sizə böyük sevgisi var. Sizə rəğmən bir-birlərinə dəyib dolaşmırlar. Ola bilər. Çünki mən bunu hiss elədim bu ailədə. Mən, Zahir bəy, bir söz deyim. Siz bayaqdan reklamda da baxıram, evdə çıxanda da baxdım, bu veriliş başlamışdı. Orada bir söz işlənir ki, bir evdə iki xanım. Buna biz aydınlıq gətirəcəyik. Ola bir aydınlıq, ev yox, sücretə baxarız ona aydınlıq. Sücretə baxacaq və mən ona aydınlıq gətirəcəyik. Yəni, bir evdə iki xanımın nəyə görə deyildiyi də sücretə açılacaq, təbii ki. Bəli. Sücretdən sonra burada da açılacaq, təbii ki. Ümumiyyətlə, heç kim heç nədən sığortalanmıyor. Biz insanlar aydan arı, sudan duru, mələklər deyilik. Bizim hər birimizin başına hər şey gələ bilər. Hər şey, çünki biz Allahın yaratdıqlarıyıq. Müqəddəslərindən deyilik, bəndəyik. Biz Peyğəmbər deyilik, biz imamlardan deyilik. Onların nəsli, şəcərəsi, törəmələri ola bilərik, amma biz onlar deyilik. Ola da bilərik heç bir zaman. Sadəcə olaraq, heç kimdə heç vaxt belə deyək də, nə qürur hissi keçirtməsin məncə ki, mən bunu elədim və yaxud da ki, nə də kimsə etmədiyinə görə başqasına tənə etməsin ki, sən bunu eləməmsən, mən eləmişəm, amma sən eləmsən. Düşünürəm ki, biraz çox belə həssas yanaşacağımız bir mövzudur məncə, eləməyəmədi. Çünki kiməsə tənə etmək, buna baxır, sənin də mənkarladı var, nöqrəsə sənin də mənkarladı var, nöqrəsə sənin də mənkarladı var. Nəyə ki tənirliyərsən, onu yaşamamış ölməyəcəksən, belə bir söz var. Amma bir də yanaşma tolerant olmalı mütləq. Yəni, mühakimə etmə, mühakimə olunan olarsan. Rəhman müəllimi də salamlayıram. O dediniz,
yəqin insanın özünə ədalət var, yəqin insanda da bir həlimlik var, bir mehribanlıq var və düzgün tərəzini idarə etmək var ki, bu xoşbəxtlik var. Yəni belə deyim, yəni bu əslində çox çətin bir şeydir. Bunun üstündə xoşbəxtlik dadamaq, deməli insan xarakterində yaxşı keyfiyyətlər var. Mən xarakterim əslində həlimdir, yaxşı keyfiyyətlər var. Sən deyəsən artıq meylənmirsən, ha? Hayır, buyurun. Demirəm partiyaya. Azərbaycan üçün yaxşı halıdır, gözəl halıdır. Din xadimlərimiz də deyir. Vay o dəftənki kişi ilə evlənsin. Ne bu Avranla? Allah uzaq eləsin. O Avropanın beyni qısa. Allah uzaq eləsin. Bir saniye. Rəhman müəllim, gerək sizin məsələlərinizə, ümumiyyətlə bu dəfələrlə müzakirə olunur. Sadəcə olaraq ona görə müzakirə obyektinin mərkəzində siz dayanırsınız ki, heç bir ailə başçısı, hətta boşandıqdan sonra, ayrıldıqdan sonra bu münasibətləri sizin hərəkətlərinizdə bir nümunə də var əslində. Necə bir nümunə? Məsələn, bugün bizim 99% rastlaşdığımız hallardan biri nədir? Ailələrin boşandıqdan sonra övladın göstərilməməsi və uşağın və atanın üzrə həsrət qoyulması, bir dostca deyil, bir düşmən kimi övladı ataya qarşı böyütmək, sənin sanki atan yox, bir düşmənin kimi. Yəni, bugün bundan biz böyük mesajlar vermiş olacaq cəmiyyətə ki, bunu necə biz qoruyub saxlaya bildik? Siz necə qoruyub saxlaya bildiniz? Mənə bu maraqlıdır şəxsən. Bilirsiniz, 22 ildir artıq. Ümumən, mənim evli həyatım 42 ildir. Amma onun 22 ili ikinci yoldaşımlandı, 21-ci yoldaşımlandı. Yəni, bu ildə bu mehribançılığı qoruyub saxlamağa bizə ancaq mənim evlatlarım kömək edib. Yəni, mənim evlatlarım o ananı bu anadan ayırdı. Ölgəyə doğma söhbəti yoxdur bizə, hamı doğmalıdır. Yəni, ola bilər ki... Mən hətta bir nüansı deyim, qaçmalı gözümdən, montajda da onu gördüm. Montajda oturanda özüm diqqətlə onu izlədim. İkinci xanımınız hansısa bir məsələlərin müzakirəsi gedirdi orada. İkinci xanımınız birinci xanımıza yox elə olmayıb deyəndə siz ona dediniz ki, sən saxla, qoy o desin. Birinci desin. İkincini saxlasın ki, sən dayan, qoy o desin. Dayandırdınız onu, birinci fikirlərini dedi və bunu sakitləşdirdiniz sanki oradakı. Yəni, qarışma. O deyirsə, deməli, belədir. Yəni, bu bir qaydadır mı, yoxsa sadəcə olaraq rahatlığınızı təmin etməkdən ötürü bir belə kobud təsəssüsə deyəcəm, məsələni yola vermək ki, bu xəta soğuşdun ya, nə olmasın? Ya. Bir söz var da, mən çox üzr istəyirəm. Azərbaycan kişilərinin hamısı elə kişi adını layiqli daşıyır, amma mən kişiyəm də. Qadının öz yeri var, kişinin öz yeri var. Haradasa qadın kişini eşitməlidir. Əgər eşitmişsə, deməli o kişi o qadına heç lazım da deyil, o qadın da o kişi. Aydın, gəlin sujeti izləyək birlikdə. İkinci xanımı kimi sizdən soruşuram. Çətin deyil. Xeyr, heç bir də çətin deyil. Burada nə var ki, çətin olmalı. Biz yaxşı, bir-birimizin münasibətimiz də çox yaxşıdır. Əvvəldən mən ilə 20 il o mənə ailə qurub, 22 ildə mənə elədi. Biz 22 ildə hələ bir-birimizi yaxşı tanımışaq əvvəldənə, indiyəcən də mehribanlıq. Biz ailə quranda çox cavanıydıq. Həm mənim, həm onun 17 yaşı var idi. Sözsüz ki, indi insan yaşa doğduqca dünyaya baxışıdır, həyata baxışı başqa olur. O qədər o vaxtı olan uşaq məhəbbəti olur. O qədər yaşlandıqca, yaşa doğduqca başa düşür ki, yox. O elə deyil, biz birbirimizi başa düşmüşük. Sakit ona ayrılmışıq. Çətin olmalı sizə ikinci xanımın qərabı olmalı? Yox. Mənə bir gəlir ki, burada bir möcüzəli bir şey yoxdur axı. Demək olmaz ki, Rəhman Məryəm ilə getdi və bu ilə də hər şey qutardı. Yox, onun burada 4 dənə balası var. Və Rəhman Məryəm istər-istəmədə o balalarla üstündə olmaqdan ötürü mən bu mehribançılığı yaratmalıydım. Ki bu xanım da, Rəhman Məryəm də onların xeyrində, şəhərində hər şeyin bir şey gəlsin.
Biz birbirimizi başa çıkmalıydık. Burada sohbet kişinin paylaşmaktan gitmir. Bizde bunu geleceğe de bu uşaqların hayatını fikirleşmeye lazım idi. Biz öyle yaşadığımızı yaşamıştık. Evvelden biz öyle mehribanım. Necə bir bacı kimi. Mən əməliyyatdan sonra da balinçada yatanda daha özümə zəng elədi ki, abla gəlin axşama qalın sənin yanında. Dedim, yox, ehtiyac yoxdur ulduz. Gəlinlərimiz var, qardaşım gəlin, arvada var, yoldaşlar. Onlar gəlinlər məni qulaq eləyirlər. Çox bu belə interesinə baxıblar ki, hə, bu nətər olan şeydir. Burada bilmiyorum, burada böyle bir şey görmürəm. Mən heç bir şey burada belə möcüzəli heç bir şey görmürəm layında. Uşaqlar dedi ki, papağın ad günüdür. Mən də dedim, eybi yoxdur, mən süfrə bəziyərə papağını çağırarıq. Belə oldu. Və həqiqətən də mən süfrələrini hazırladım, hər şey, hətta bizim qonşularımız da Nazır xanım. Onlar da gəldilər. Rəhma gəldi. Qapıdan içəri girdi, halbuki sən həmişə gizlətmişdin başının içində, mənim xəbərim yox idi. Döndü, dedi ki, bəs, dedim, sən niyə tək gəlmişsin? Uşaqda tək gözək yoxdur. Hələ qapının ağzında. Dedi, necə ötürəm və Gülü hanı? Dedi, Gülü gəlmədi. Dedi, necə gəlmədi? Dedim, bu devinir, taksi ilə götürüb gəlir. Dedi, yox, zarafat eləyim, Gülü burada. Bir də gördüm, maşından düşüb gəldi. Bax, onda birinci dəfə biz onunla görüşürük. Burada Rəhmanlı da söhbət yoxdur. Rəhman əlim bir insan kimi özü nə istəyib, onu eləyib. Özü bilər, onun öz düşüncəsi kişi xeylağıdır. Biz onun beyninə girib, o dərinliklərə girə bilmərik. Amma gülüşlə mən bir-birimizi, biz bir-birimizi başa düşmüşük. Biz bir-birimizə elə bir ki, ustukalar getmişik, hörmət saxlamışıq. Bir insan kimi. Mən həmişə fikirləşmişəm ki, mən onun yerinə olsam nə olardı? O da fikirləşib ki, o mənim yerinə olsam nə olardı? Deyirsiniz ki, Ulduz xanım sizi başa düşdü bir xanım kimi. Bəs mənə maraqlıdır da Gülüş xanım, Rəhman müəllim, üçüncü xanımı gətirsə, onu bu cür sakit başa düşə bilər? Bəli, mən qəbul edirəm. Mən valla qəbul edirəm. Mən hələ şey, bu işə pis baxmam. Gülüş çox gözəl bilir ki, Rəhman üçüncü dəfə evlənən deyil. Və ona görə elə arxayın olub söz deyil. Yox, valla düz deyil. Təki o yaxşı olsun. Mən olan sözü deyil. Sağlam olsun. Mən onu istəyirəm, ancaq. İki xanım bir evdə, bir damın altında ona görə demişdik ki, onlar təbii ki ayrı-ayrı damın altındadırlar. Rəhman müəllim birinci xanımından rəsmən ayrılıb, ikinci xanımla rəsmən evlənib, amma münasibətlərini tamam başqa cürə qurdu. Biz daha xanım nəsə deyirdiniz? Birinci xanımdır, çox ağıllı xanımdır. Evlatlarının üstündə ataları olsun deyə, o qadın kimi bəlkə vəziyyəti çəkib bizə vurmuyor. Amma dözüb və necə evdə mehribançılığı, onu Rəhman müəllim yaratmıyor, o mehribançılığı tanım yaratır. Və ona baxın, ona baxın ikinci qadın da görüb ki, müdürüz ağlıdır, necə müdürüz ki, və görüb ki, evdə huzur, müştər demiş, huzuru saxlamaq üçün bu da vacib. Ona görə də... Məncə ikinci xanım birincidən öyrəni var. Öyrəni var, o müdürüz müdürüzdür. Və onu daşıb ki, bir ikinci, bir də zarur vəzir üstürəm. Bir şey qeydiləmək lazımdır. Burada yəni mənim hamı razılaşır. Ümumiyyətlə bu veriliş ən baxımlı kanaldır. Ben marifləndirməklə, yəni sizin niyyətiniz o dəstəkdə qalsa ki, baxanlar bu hala düşəndə nə eləməlidirlər ki, tufan qopmasın, belə danışırsın, zəlzələ olmasın. Məsələ nətərdir? Əvvəl ikinci qadın bilməlidir ki, birinci qadın artıq kişinin anasıdır, bacısıdır, qardaşıdır. Bu, bunun ayrılmaz bir bədən hissəsidir. Heç vaxt onu ondan ayırmaq düzgün deyil. Əgər varsa belə bir şey, o da çalışmalı ki, həmin statusu qazansın. Öz sevgisi ilə, öz qayğısı ilə, öz diqqəti ilə. Və birinci xanım da, əgər Flora xanımın sözünün 10%-ində biz nəyə görə razılaşdıq ki, sən kişinin üstünə, əgər üstünün üstünə gedirsənsə, bu gün niyə belə gec gəldin? İncimin ha, bu gün niyə belə gec gəldin? Bu gün sənin üstündən başqa ətriyi gəldi. Gedəcəksiniz üstünün üstünə kişidən asacaq. Adın kişidən otasın. Bir məqamı nəzərə çatdırmaq istəyirəm ki, bizim qanunlarımız qəti şəkildə ikinci xanım, birinci xanım məhz bunların rəsmi evliliyinə icazə vermir. Çünki qanunla yalnız insan bir məqam. Məsələsində birinci maddədə şəxsən, bak birinci maddənin dördüncü bəndi var. Orada qeyd edir ki,
rəsmi icra hakimiyyəti orqanı, yəni qeydiyyat şöbəsinin qeydiyyatı almadığı nikah dövlət tərəfindən tanınmır. Bu bir. Təbii. Və 5-ci bəndində də həmin dini kəbirlə bağlı var ki, onun heç bir hüquq qüvvəsi yoxdur. Bir sözlə bu işi buraxırlar artıq vicdana, çünki qadının nə əlaqəsi hüquqlu orada heç bir şey. Aydındır. Yəni bizim qanunlarımız icazə vermir ki, iki rəsmi nikah olsun Azərbaycanda monoqam. Nikah forması da ailə formasıdır və bir nikah, rəsmi nikahı icazə verir qanunlarımız. Aydındır. Biz qanunlardan gedir söhbət. Siz də qanunun təmsilçisi olduğunuza görə bunu söylədim ki, qanunlarımız buna icazə verir bizim. Qısa reklamlarımız var. Reklamlardan sonra isə siz mənim bayaqdan söylədiyim məqamla da burada rastlaşacaqsınız və vicdan haqqının Larisası. Dəhşət, biz bu qədərini gözləmirdik. Uzun illərdən sonra onların anası ortaya çıxdı. Ana balalarını atmasına necə haqq qazandıracaq? Yalnız bizim məsələdir. Çox sağ olun dəvətinizə görə mən sizlərin təşəkkürümü bildirirəm. Mən özüm öz sevdiyi insanı nəyinki 8 il üstündürəm. 2 gün belə rayona gelmək, Onu bırakmam. Ona görə ki, yox, özümə güvənmirəm, onu qısqanıram, ona inanmıram. Yox, sadəcə olaraq mən bu insanı sevirəm. Mən də real həyatda Dilarə obrazında olmuşam. Xəyanət cürbəcür olur da. Kimsə bunu qəbul eləyir, kimsə qəbul eləmir. Kimsə nəsə görə göz yumur. Kimsə yox. Qap sınıbsa, onu qeyləmə olar. Sən bir ilə 2 il, 3 ildə onu istifadə, amma yemək yerkən sən həmişə görəcəksən ki, çatı var. Xəyanət eləyən kişiyə heç vaxt ikinci şans vermək olmaz. Bu heç müzakirə olunmayan da mövzudur. Nəyə bağışlayın? Əgər mənə deyirlər ki, sənin kişin restoranda oturub xanımla, otursun. Söv, heç bir gəlməz. Nə gərəkdir bu kişi? Bu kişiylə yaşıyamsa, deməli, mən onu sevirəm də. Axı, sevən insanı sən başqasıyla necə paylaşa bilərsin? Dilarəni başa düşürəm, amma da haqq qazandırmıram ki, 8 il. Mən buraxmalı, mən heç olmazsa Moskvaya ayda bir dəfə gələrdim. Onu nə bilim, bizim milli yeməklə dolğadan şiddirib aparardım. Necə, yəni ki, mən ona gələrək baxımda kişi. Biz öyrəşmişəm, mən elə üçün gətirsin qadın. Və sən kişiyə nə verə bilirsin? Bilərək, kiminsə ailəsini dağıtmaq, uşaqları atasız doğmaq çox böyük günahdır. Şəxsən, mən ona eləmərəm. Əgər dacaba 100-100 belə bir şey alınsa, mən öz sevgimi heç kimə bilirmərəm. Kişiyə də bilirəm. Sevərəm, balışanlayaram belə. Amma ki, heç o. Bu çox böyük günah. Bilirsiniz nəyə görə? Çünki ən azı ona görə də, ona görə ki, mən bu dediyim Dilarə orzunda olmuşam. Və mən heç vaxt başqa qadına belə əzab vermərəm. Danışılanlar, göstərilənlər, təqdim olunanlar bir sənət adamlarının, aktrisaların, aktyorların dilindən səslənən fikirlərdir. Onlar sənət adamlarıdır. Adi, normal həyatını yaşayan vətəndaşlar onların həyatı ilə öz həyatlarını eşit bərabər tutmasın. Yəni, sənət dünyasında çox şey baş verə bilər. Hətta onların geyimləri, yaşamları, yaşadıqları yer, sürdükləri avtomobillər, keçirdəkləri hisslər bizim üçün nümunə deyil. Bu, sadəcə olaraq bir göstəridir onlar tərəfindən. Bizim sizə demək istədiyimiz odur ki, belə hallarla rastlaşaq. Bəlkə Rəhman müəllimin sujetini təqdim edəndə, Rəhman müəllimin bugün heç özünün devi yoxdur, birinci xanımının devi yoxdur, ikinci xanımdır, hamısı. Baxmayaraq ki, bütün bunlara rəğmən o mehribançılığı saxlaya bilib, onlar bir evdə yaşamırlar. Rəhman müəllim bir evdə iki arvad saxlamır. Yəni, sujetdən biz onlara gətirdik o evə ki, o iki ailə arasında keçmiş və bugünü arasındakı körpünü necə saxlayıb ki, övladlar bundan psixoloji sarsıntı keçirməsin, əziyyət çəkməsin. Bunu təqdim etməkdə məqsədimiz buydu. Bunu biləsiniz. Və hal-hazırda mən istəyirəm ki, Həcim, anın bir günüdür, bu qırıla bilər. Bugün
bize bir emektaşımız bak bu gördüğünüz yumurtanı getirdi. Ve istiyordum ki bu yumurtanın üzerine bakasınız dikkatle. Tabii ben onlarda danışım birini seçelim ben. Bəli, onun üzerindeki okunur mu aydın? Aydın okunur, bəli, müxtəlif versiyalarda yazılır. Yani ümumiyyətlə Allah yazılır. Digər siz ötürsünlər, onlar da Allah xanına gedər sizlə. Bu belə şeylər əslində mövcuddur, bu Allah'ın bir varlığıdır. Allah'ın varlığı nəinki yumurtada və o nəinki bəzən o heyvanların üstündə deyirlər, müəyyən peyğəmbər adı yazılır, falan yazılır. Və bəzi alimlər də tədqiqat aparırlar ki, insanın ürəyində Allah yazılıb. Əslində, Allah hər bir yerdədir. Nəsiminin, o zaman Nəsimini Sovet dövrümündə kafir də çıxartdılar, hurufçiliyi ilə bağlı. Əslində, Nəsimi deyirdi ki, surətə bax, mənanı surət içində tanı bil. Üzvə baxsan, üzvə Allaha görəcəksən. Əslində, bu günləri hurufçiliyi ilə qeyd edirlər ki, burun. Əlifdir, burunla qaşlandır, qulaq heydir. Allah insan surətindədir. Yəni, dünyanın hər yerinə baxsan, hətta bitkilərin özündə də Allah Allahdır. Yəni, insanda eşitmə qabiliyyəti yoxdur. Və Ər-Rahman surəsində, Zahar bəy, bunu da qeyd edeyim, Ər-Rahman surəsində Allah Təala açıq şəkildə buyurur ki, Günəş, Əşşəm Sıvəl Qadar Hüsvan, Qalaktikada nələr varsa, o cümlədən sayrışan ulduzlara gecə baxırsan, onlar göz vururlar. Əslində, bunlar Allah deyirlər. Bütün aləm zikirdədir, bütün varlıqlar zikirdədir. Yəni, bu Allahın bir nümunəsidir ki, insan yadır. Mən maraqlı bir şey deyim. Bir insanı gedirsən, həkimə yaxınlaşırsan, bu həkim təsəvvür edin, 20 il, 15 il elm oxuyub, bir dənə ürəklə bağlı, kardiyoloqdur, ürəklə bağlı. Amma ona gözdən sual verəndə Zahur bəy deyir ki, onun mütəxəssisi deyiləm. Göz həkiminə belə deyək, müəyyən bir orqanlardan sual verəndə deyir ki, yox, bunun həkimi deyiləm. Baxın, bir həkim 20-25 il tədqiqat abarı bir ürəklə bağlı, amma gözdən xəbəri yoxdur. Allah insanı bu cür varlıqda xəlq edib. Allah insanı elə şəkildə xəlq edib, elə biçimdə xəlq edib ki, insan bunu təbii ki, dərk edə bilməz. Allah bizim gözümüzə, qulağımıza baxın. Sovet dönəmində bir xüsusi bir televiziyaların digər şəbəkələri göstərmək üçün bir Sputnik alırdılar. 100 desəm orada Sputnik alırdı. Uşaq onu, o qurğunu dəyişəndə ya sındıranda cəzalandırır onu. Baxın görün Allah bir dənə qulaq verib, heç bizdən pul da almayıb. Hər bir şey eşidirik. Göz verib və Peyğəmbər buyurur ki, sözünün sonudur. Peyğəmbər buyurur ki, mən təəccüb eləyirəm insana. İnsan bu sümüksüz dil, huva keyfi yetəkəlləm, necə danışır? Bu ilahi bir varlığıdır. Bütünlükdə bu aləm almışsınız. Yəni, mən baxdım buna elmədim, doğrudan çox. Bura lə, ləhə, illallah yazılıbdır. Çünki axırdakı bütünlükdə bu Allah sözü lafaqara çıxdı, ərəbindədir. Burada lə, ləhə, illallah yazılıb, amma mən deyim, əlhəmdəyə, zaten Allah təhlilini qəbul edirik. Təbii, amma mənim üçün işarətləri yəni. Bu işarətlər, amma mənim üçün möcüzü bu deyil, su yazılı yumurta deyil. Yumurtanın olmağı ilə, bax bu möcüzü, Allahın ayətidir. Təbii. Bizim varlığımızdır. Bugün verişimizi, beləcəz tamaşaçılar, yekunlaşdırırıq. İstənilən vəziyyətdə çalışaq, bir-birimizin yanında olaq, mihriban olaq, anlayışlı olaq. Ən vacib olanı Allahımızı sevək. Pazar ertəsinə qədər bizimləsən. Diyeceğimiz güne kadar.